Ay Sahil babayı, mən də gələcəyim bir əskəriyəm. Sabah hansı üzlə məni vətənə xidmətə çağıracaqsınız? Siz bugün atamın haqqını kəsmişsiniz. Kanalımıza İmişli rayon sakini 1-ci Qarabağ əlilli Şahin Namazov müraciət edərək deyir ki, o Qarabağ uğrunda gedən döyüşlərdə sol qolundan yaralanıb və 2-ci qrup əlillik təyin edilib. İndi isə qazimizin əlilliyi ləğv edilib və ona imtina gəlib. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onun pensiyasının bərpa edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ay Sahil babayı, mən də gələcəyim bir əskəriyəm. Sabah hansı üzlə məni vətənə xidmətə çağıracaqsınız? Siz bugün atamın haqqını kəsmişsiniz. Mən Namazov Şahin, İmişli rayonu sakiniyəm. 1-ci Qarabağ müharibəsi əlilliyəm. Mən Ağdara rayonunda Azərbaycanın müstəqilliyi uğrunda gedən döyüşlərdə iştirak etmişəm. 2-ci qrup Qarabağ müharibəsi əlilliyi almışam. Sol qolumdan güllə yarası. Yəni güllə yarası almışam 1993-cü ildən də May ayının 15-i 2021-ci ilə qədər pensiya almışam, prezident təqaüd almışam. May ayının 15-indən mənim pensiyam dayandırılıb. Mənim bu qolla əlaqədar çıxmışam pensiya. Güllə buradan girib, arxadan çıxıb, qolumun sümüklərinin ikisində qırıb. Əlimdə hərəkət yox, barmaqlarım işləmir. Gedmişəm canlı baxışa, mənim əlilliyimə imtina verilib. Gəlmişəm, oturmuşam, 4 aydır pensiya almıram. 4 uşaq atasıyam. Mən ermənin qarşısında həmişə baş yuxarı olmuşam. İndi bu şəkildə mənim pensiyamı kəsib, ailə uşaq yanımda mənə baş aşağı vurdu. Heç bir yerdə də işləmirəm, heç bir yerdə də gəlirim yoxdur. Mən pensiya göz tikən adamım. Mən evimə 6 baş ailəyə bir dənə çörək almağa mən imkanım yoxdur. Bir manatım yoxdur ki, mən ailələ gedim çörək alam, ailə uşağımı saxlayayım. 93-cü ildən 2021-ci ilə qədər pensiya, prezident təqaüdü alan adam bu günləri 2021-ci ildə nə dəyişdi? Mən səyahətimdə nə dəyişdirəm? Mən ta utanla bu evladlarımın, ailəmin üzünə baxmaqdan. Yəni, indiyənə kimi mən Qarabağ əlli kimi pensiyanıram, indi mənə pensiyam dayanıb, qalmışam ortalıqda. Sizdən xahiş edirəm, dönə-dönə, cənab prezident, siz bizim ali baş komandasınız, sizə arxalan o, həmişə sizin arxozda durmuşum. Dayanacaq orada. Sizdən xahiş edirəm, lazım olan qurumlara göstəriş verəsiniz, mənim pensiyam bərpa olunsun. Cənab prezident, mən də gələcəyim bir əskər olaraq sizdən xahiş edirəm ki, atamın pensiya almağına köməkli göstərəsiniz.